Bugündən iyulun 6-dan xüsusi karantin rejiminin uzadılmasıyla əlaqədar ictimai nəqliyyatın fəaliyyətinə qoyulan məhdudiyyət aradan qaldırılıb. Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən xüsusi karantin rejiminin sərtləşdirildiyi Coranboy, Gölgöl və Mingəçevir şəhərləri, Bərdə, Xaçmaz, Samux, Siyəzən və Şəki rayonları daxil olmaqla Bakı, Cəlilabad, Gəncə, Lənkəran, Masallı, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron rayonunda aşağıdakı tarixlərdə həftə sonları bütün ictimai nəqliyyatın hərəkəti dayandırılmışdı.